diyor sana? Donmayan insan da nere diyor sana? Donmayan insan da nere diyor sana? Don dediğin insan da nere diyor sana? Donmayan insan da nere diyor sana? Donmayan insan da nere diyor sana? Dur nefere lok yeri yan yana, bir kişi maraklı dur kınağına. Sen ne derin gelsen Azerbaycan'a? Azerbaycan ne derin gelsen? Azerbaycan ne derin gelsen? Can diyen insan ne derin gelsen? Can düdüğün can ne derin gelsen? Darbazanın sevildi, birazdaki dostun arka sevildi. Göründü düşman neler eyler sana, göründü düşman neler eyler sana. Can dedi gün can neler eyler sana, kanmayan insan neler eyler sana. Şerim nafiledir muhebbi, meclisi meyhaneye ruzu verdi. İlahi imansıda ruzu verdi, ben olsa iman neler eyler sana. Şerefsiz oğlan neler eliyer sana? Şerefsiz oğlan neler eliyer sana? Zandı düğüm zandı neler eliyer sana? Zandı düğüm zandı neler eliyer sana? Ayçin ki bu senetle dahi dahi zamanı sözler dizi şifahi. Yaşat olmasa sen diyen ilahi. Bakın Müslüman neler eliyer sana? Bakın Müslüman neler eliyer sana? Zandı giden zandı neler eliyer sana? Zandı giden zandı neler eliyer sana? Hemen bir an insan neler eliyer sana? Yar tekçine, gitmanı da yar bayar tekçine. Değişmedi yar bayar tekçine. Sönmen teşer intizarı tekçine. Gör onda hidran neler eliyer sana. Gör onda hidran neler eliyer sana. Zandı düğüm zan neler eliyer sana. Zandı düğüm zan neler eliyer sana. İktibar et kardeşe ömrüm boyu. İktibar et kardeşe ömrüm boyu. Sir verilen sırdaşa ömrüm boyu. Sen çalış 100 yaş ömrüm boyu. Bir dene noksan neler eliyer sana. Bir dene noksan neler eliyer sana. Meclise geldim dileğimden yapış. Çözümde ziyaret bezeğimden yapış. Sen şakimden eteğimden yapış. Umma bu pırhan neler eliyer sana. Umma bu pırhan neler eliyer sana. Sandı dünyanın sen neler eliyer sana. Rəqiblərimi də qorxutmuşam. Hasan oğudu meydanı soyutmuşam. Mən ilahi əteyindən tutmuşam. Xaliqi Sübhan nələr eləyər sənə? Xaliqi Sübhan nələr eləyər sənə? Zan dediyim zan nələr eləyər sənə? Yəmirən zavam verimdə şahsın. Necə deyəsən meyxana kəm salatsın. Sənətdə pünhan yanır imtidatsın. Sənətdə pünhan yanır istedatsın. Neysə ver imkan nələr eləyər sənə? Neysə ver imkan nələr eləyər sənə? Sözüm dediğin ara bu yandan satar, alkış
Kadınlar artar, kapar, kapar. Güneş olsun da tahan kış da tar. Petro değirman neler eyler sana. Petro değirman neler eyler sana. Tam dedi gün tam dedi. Şimdi başın yan böğünden gel ağlar. Şimdi başın yan böğünden gel ağlar. Evde onun sabrı zan fedalar. Evde onun sabrı zan fedalar. Özür de Türk ördansan dualar. Türkiye'de an neler eyler sana. Türkiye'de an neler eyler sana. Maşallah içinde ihtiyat var. Güleşte bir ayrı zövkü hayat var. Güleşte bir ayrı zövkü hayat var. Metro değirman ne de patlamak var. Başlasa idman neler eyleyersen. Başlasa idman neler eyleyersen. Ayrıca sana yaşadığı sorakla düşme. Şalim ahlaman varakla düşme. Kesteler kreste yatakla düşme. Kefen Süleyman neler eyleyersen. Kefen Süleyman neler eyleyersen. Sandalıyla sandalar eyleyersen. Ayrı oğlanla özün yakınsan, mendiyen insanla özün yakınsan. Kefes Süleyman'la özün yakınsan, Kefes Süleyman'la özün yakınsan. Dur dağa derman neler eyleyersen, dur dağa derman neler eyleyersen. Herkesin ayrıdır kısmeti vardır. Güleşçidir bunun kuvveti vardır. Güleşçidir bunun kuvveti vardır. Ahırında tuşeyi söhbeti vardır. Göz ahırı insan neler eyleyersen. Göz ahırı insan neler eyleyersen. Sen köşeydi bulgardan da seçilme. Bendeki ihtiyardan da seçilme. Hakkı dinen mezardan da seçilme. Korkma çizimden neler eyleyersen. Korkma çizimden neler eyleyersen. Sandıcıyan son neler eyleyersen. Sandıcıyan son neler eyleyersen. Ne varsa kısmetli bilmem bir bire. Kim gelir ardın neler eyler sana. Kim gelir ardın neler eyler sana. İnsan neler eyler sana. Meyhana gitmişti şair olmasa. Sözde değersizdi şair olmasa. Sözde değersizdi şair olmasa. Reşat Ehsan Hakk'a hatır olmasa. O reklam atsan neler eyler sana. O reklam atsan neler eyler sana. Sandıcınır tam neler eyler sana. Sandıcınır tam neler eyler sana. Binanın dil yaxşı dəmən, qusun Qalbimi sanət dinəmən, qusun Sən başa məhruz belə, qusun Bayəsli dərman belə nə eləyərsənə Bayəsli dərman belə nə eləyərsənə Canlı düyün sən belə nə eləyərsənə Canlı düyün sən belə nə eləyərsənə Gün ona zülü millətən istədirsən Bilmədiyini şakirə öyrədirsən Ayəsli dərmanı düşün gedirsən Sınavdan sonra, bilməməli bu otaqdan sonra, həyətli telefonla otaqdan sonra, həyətdə axıram nələr eləyərsənə, həyətdə axıram nələr eləyərsənə, tam bilirəm sən nələr eləyərsənə, sakin uçuşam nələr eləyərsənə. Hər gözündə eləyər atılış gəlsinə, sən o bətər fəslini qış gəlsinə, sən o bahar fəslini qış gəlsinə, Şakir səni qarış-qarış gəlsinə, görün qonun qon nələr eləyərsənə, görün qonun qon nələr eləyərsənə, zann içindən zann nələr eləyərsənə. Yaşa deysin təsəyən antıqdan, qafiyyəni xərbəti bülhan tutan, həyatda asizlərə divan tutan, həşkidə divan nələr eləyərsənə, həşkidə divan nələr eləyərsənə, zann ödüyün zann nələr eləyərsənə. Əşkədən divandan uzaq düşmüsən, əfə gəlib zandan uzaq düşmüsən, indi ki Qurandan uzaq düşmüsən, sahibi Quran nələr eləyərsənə, sahibi Quran nələr eləyərsənə, sahibi insan nələr eləyərsənə. Əşkə düzdüdür, mən də Quran tutam, bizə yaraşır məddisi meydan tutam, bizə yaraşır məddisi meydan tutam, adisə yox zalimə divan tutam, çox şəhidan nələr eləyərsənə, çox şəhidan nələr eləyərsənə, sahibi insan nələr eləyərsənə.
tane var sousa da mən dərdlərim, 2 tane var sousa da mən dərdlərim. Səylə onlar ortada mən dərdlərim. Olmasa qardaş ağa mən dərdlərim. Qara Qəbiristan nə verirsən? Qara Qəbiristan nə verirsən? Ha, qəbili sözlərin ürək yaqladırsa, məzlumun ahı mələ yaqladırsa, kəsə səni sağlıq bələ yaqladırsa, görəsən o başdan nələr eləyərsən, görəsən o başdan nələr eləyərsən, kim deyir ki, mən deyən sözü duyma, kim deyir ki, mən deyən sözü duyma, üz verirəm mən üstünə qoyma, üz verirəm sənə mən üstünə qoyma, çalış ki, dünyada nəfsimə uyma, olma qudurqan, nələr eləyərsən, olma qudurqan, nələr eləyərsən, Çox belə meydanları təriflədim, çox belə meydanları təriflədim, verdim meydanları təriflədim, şirləri aslanları təriflədim, meşini qor eyvan nələr eləyərsən, meşini qor eyvan nələr eləyərsən, çalış ki, məynəndə birliyi saxla, əşaq sözündə təsirliyi saxla, şirənmişə şirli şirliyi saxla, xeylidir doğuşan nələr eləyərsən, xeylidir doğuşan nələr eləyərsən, Ahar keçdi dağımızın dağımıdır, yaxşı gedən meyxana meydanıdır. Bir də gəli Şakir sözün ünvanıdır, baş vurur ünvan nələr eləyər sənə, baş vurur ünvan nələr eləyər sənə, zandı ki, ünvan nələr eləyər sənə. Olmalıysın, rəqiblərimin ustad olmalıysın, acımaların azad olmalıysın, verilsə fərman nələr eləyər sənə, verilsə fərman nələr eləyər sənə, asfalt ki, ünvan nələr eləyər sənə, zandı ki, ünvan nələr eləyər sənə. Əzərdə hikmətmi saxlamayırsa, əzərdə hikmətmi saxlamayırsa, sənətmi hörmətmi saxlamayırsa, sənətmi izzətmi saxlamayırsa, tələbin hörmətmi saxlamayırsa, görə də bir azdan nələr eləyərsənə, görə də bir azdan nələr eləyərsənə. Qara Qəbiristan nələr Sağ olun, çok teşekkür ederim.